Bu da gidiyorum çan yoktu. Kimsenin evinde yaşayıram. Babacı evimde diyor. Bir şivrin belə yer kanalın qırağı orada. Kanalımıza müraciət edən Tərtər rayon sakini Rəcəb Cəlilov bildirir ki, onun qızı Zəhra Cəlilova selebral ifrit xəstəliyindən əziyyət çəkir. Vəziyyətinə görə aldığı təqaüd 6 aydır ki, kəsilib. Bundan əlavə, Rəcəb Cəlilov sosial müavinət üçün müraciət etsə də, 2 ildir ona müavinət verilmir. Vətəndaş bununla əlaqədar aidiyyatı qurumlara və Sosial Müdafiə Nazirliyinə müraciət etməsinə baxmayaraq heç bir nəticə görməyib. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini işıqlandırmış olursunuz və hər birinizi müqəddəs Qurban Bayramı münasibəti ilə təbrik edirəm. Mövzuya gəlməmişdən öncə bir məsələni qeyd etmək istəyirəm. Bu yaxınlarda sosial şəbəkələrdə şəhid ailələrindən 40 manat alan jurnalistləri yerlə yeksan elədilər. Əcəb elədilər, yaxşı elədilər. Əslində şəhid ailəsindən nəsə ummaq ən azından vicdansızlıqdır. Amma mən istəyərdim ki, bir zəhmət o jurnalistləri yerdən yerə vuranlar bilsin ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayev və onun qaynı Əziz şəhid ailəsinə elə qarşı, bəlkə də Sahil Babayevin xəbəri yoxdur, inanmıram, amma ola bilər. Şəhid ailəsinə qarşı elə bir hörmətsizlik eləyib ki, onların adından elə bir su istifadə edibdir ki, 40 manat alan jurnalistlər boş şeydir. Düzdür, mən Cənab Əziz Bəydən, Sahil Babayevin qaynından və də Sahil Babayevdən heç bir şəxsi qərəzim yoxdur. Adi bir mövzu olsaydı, bəlkə də onun Bərdədə avtoşluq eləməyənə, Nivada şöbəyə girib, siz bilmirsiniz mən kiməm, polislərə, digər onu bu maşını bu cür sürmək deyənlərə necə yekələnməklə danışmayacağım. Amma inşallah yaxın günlərdə Sahil Babayevin qaynı Əzizin şəhid ailəsinə qarşı etdiyi dırnaq arası dələduzluqdan ətraflı məlumat verəcəm. Və 40 manat alan jurnalistlər onun yanında toya bayrama girəcək. Bu günləri söz açacağımız ailə Tərtər rayonunun qapanlı kəndə. Hə, Rəcəb familiyanı familiyan deyil. Cəllov Rəcəb Məhəmmədov. Dur, bax, Rəcəb bu vəziyyətdə, bax, bu cür yaşayışda olan bir insandır. Siz bu adama geyiminə baxın və belə bir ailəni mən bir neçə müddət bundan qabaq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İstimaiyyət Əlaqədar Şöbəsinin müdürü Fazıl Talıbovla şəxsən danışıb xahiş elədim ki, bu ailə ünvanlı sosial yardım verir. Onlar da oraya tapşırdılar, bura tapşırdılar. Geçik bir iş bacarmasalar da yaxşı dırnaq arası şov göstərməklər var. 2 il olar bəlkə de, elə mi? Olar, 2 ildir. 2 ildir bunları get-gedə saldı. Bax, bu ailəyə sosial yardım vermədi. İndi isə ailənin uşağı serebral iflicdə danışa bilmir, hərəkət qabiliyyəti yoxdur. 6 aydır ki, pensiyasını Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin islahatları nəticəsində yandırılıb. Bakıdan kağız almışsan? Yoxsa dedə Bakıdan kağızda da al, yoxsa yox? Heç nə demədir, elə dürəcək yerdir, heç nə yox. Hə, düzələcək dedilər. Hə, heç nə deyil. Danışmır, eşitmir. Danışmır, yerimir, 7 yaşı var, heç nə, bax belə. Serebral iflicdə. Serebral iflicdə, arxası qatda qalıb. Dövlətdən bir dənə gəlirim yox. Bir dənə pensiyadan da kəsdirir. 200 manat pensiya. 200 manat pensiya alırdım, onu da kəsdirir. Aydındır. Sosial yardımda düzəltmələr. Sosial yardımda düzəltmələr. Olaq tərtərdən sağ zəng elədilər ki, heyvan verəcəksə. Bəli, bəli. Sosial düzəltdirəcəksə. Onu da eləmədilər, heç nə. 2 il səni sağdan sağa, soldan sola. Ancaq hə, elə ora bir getirək sadırıq, heç nə eləmədilər. Uşağın at familiyası nədir? Cəlilova Zəhra. Cəllova, Zəhra Rəcəbdir. Sənin familiyan Cəllov, Rəcəb Məhəmmədoğlu. Telefon nömrəni neçədir? 050-455-26-24. Aha. Və sən götürdün, getirin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Nazirlik nə dedi sağa? Getdim, heç nə, müəllim. Baxdılar, dedilər, hə, cürələcəkdir. Bir dənə yaxınlaşdı bir kişi ki, hə, get, narahat olma. Getdim, heç nə, dedilər ki, şu an 50 verilib, get. Getdim, baxdım ki, heç nə deyil, kart bombalanmışdı.
Ve bu bayramın günü, bu kurbanlık bayramı böyle, yani böyle öyledir. Bu dakikada imkan yoktur. Kimsenin evinde yaşayıram. Babac evimde değil. Kimsenin evinde gel yaşayıram. Evin yok, eşin yok. Yok. Tertemiz sıra hakimiyetinden torpağı istedin. Ne oldu? Vermedin. Getim istedim müəllim, vermediler. Yanına dediler ki, hə, düzeləcək. Mənə apardıra çıxartdıra bir dənə bir şivrin belə yer kanalın qırağı orada kanalizasiyaydı. Orada insan yaşamaz. Apardılar ki, burada bir 700 manat torpaq verir. Mən dedim, yenirəm. Kim dedi 700 manat verir? Bələdiyə. Sülüddin. Aha, aydın, sülüddin. Mən sülüddin bələdiyə, bələdiyə dedi, torpaq verir, vermediler. Və sonra utanmadı ki, səndən pul istəyirsən, 700 manatın olsaydı, 700 yox, 7 manatın olsaydı, normalde bir ayaqqabı alıb giyinərsən. Vermediler, bu ayla o qayda da qal. Vəziyyət çox pisdir, yaşaya bilmirəm, dolana bilmirəm. İmkan yox, pis gündə yaşayıram. Mən buradan Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə müraciət edirəm. Bəlkə də doğrudan da siz yaxşı insansınız, bəlkə də doğrudan da siz istəyirsiniz ki, insanlara kömək eləsiniz. Amma sizin işçiləriniz insanları elə bir rəzil durumuna salır ki, elə bir vəziyyətə salır ki, doğrudan da çox çətindir. Niyə buna sosial yardım vermişsiniz? Niyə o qotur, o heyvanlarınızdan, o 500 manata bazarın qabanda durub, o qəssablara pul paylaşırsınız ki, dövlətin pulunu get 500 manata, get 5000-ə. 2500'e birini 1500'e alıp o ölü vay 2500'e sənətləşdirdiğiniz o heyvandan ikisini elə buna verin de. Ne olur ki? Niye buna sosial yardım vermişsiniz? Niye Tətər rayonu için bir çətin bir şeydir? 10 sot bir torpaq vermek bu alə için. Ne olur ki? Sizin oğlunuzdan əskikdir. Sizin yaxınlarınızdan əskik oğlandı. Müharibə olanda oğlanlarınızı qaçırdınız, gizlətdiniz. Övladlarınızı gizlətdiniz, yaxınlarınızı gizlətdiniz, qohumlarınızı gizlətdiniz. Niyə vaxt sürən qaynınız ortalıqda olmadı müharibədə? Bir də müharibədən sonra çıxdı şəhid ailəsin, belə deyir ki, gəl belə bir iş görək. Nə olur, buna da köməkliyində? Niyə bu Azərbaycan oğlu başın aşağı tikməlidir ailəsinin yanında? Bu bayramın günündə. Bir görün telefon nömrəni bir daha. 050-455-26-24 050-455-26-24 Cəllov, Rəcəb Məhəmmədoğlu Tərtər rayonu Qapanı kəndi Aydındır. Mən inanırım ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi o apardığı pensiya islahatı nəticəsində 6 aydır pensiyasını almayan uşağın elə 6 aylıq pulunda ödəyəcək ünvanlı sosial yardımını düzəldəcək. Lazım olsa o 500 manata alıb 2500 manata sənətləşdirib qotur heyvanlardan da ikisini elə bu aliyə verəcək. Və təşəkkür edirəm. Hər birinizdən videonu bəyənin, rəy yazın və paylaşın ki, ailənin problemi istimaləşsin.